Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Perm Dövlət Universitetinə silahlı hücum edən şəxs 18 yaşlı Timur Bekmansurovdur. Report Rusiya mediasına istinadən xəbər verir ki, hüquq mühafizə orqanları terrorçunu saxlayıb. Timur Bekmansurov ilkin ifadəsində bu hücumu uşaqlıqdan planlaşdırdığını və 10-cu sinifdən bəri bunun üçün pul yığdığını deyib. O, həmçinin hansı radikal təşkilatın üzvü olmadığını bildirib. 11-24 Rusiyanın Perm Dövlət Universitetinə silahlı baskın olub. Report Haber Globalı istinadən xəbər verir ki, hadisə nəticəsində 3 nəfər ölüb, 4 nəfər isə yaralanıb. Məlumata görə silah səsləri tələbələr arasında təlaşa səbəb olub. Onlar özlərini pəncərələrdən atıblar. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub.